dünyada olan hadiseler, eyni zamanda bu tarixin əlamətlər olaylara baxırıq. May. Bəzi yerlərdə əmək bayramı, bəzilərində isə dünya zəhmətkeşlərinin həmrəyliyi günü kimi qeyd olunur. Hər şey 1886-cı ilin 1 mayında Chicago'da başlamışdı. Həmkarlar ittifaqları 8 saatlıq iş günü tələbi ilə nümayişlər təşkil edir. 400 min fəhlənin iştirak etdiyi tətil bir neçə gün çəkir və ixtişarsız ötüşmür. Nəticədə polis və nümayişçilər arasında onlarla ölən olur. İndiyə kimi 1 may nümayişlərində mindən çox insan öldürülüb. Lakin bu qurbanlar belə 1 mayı beynəlxalq zəhmətkeşlər bayramı kimi qeyd edən milyonları qorxutmur. Elmə əmək sərf edən Azərbaycan dilçisi, türkoloq alim Tofiq Hacıyevin də doğum günüdür bugün. 1 may 1936-cı ildə dünyaya gəlib. Onun elmi yaradıcılığında klassiklərimizin dili və üslubu, xüsusilə Kitabi Dədə Qorqudla bağlı tədqiqatlar mühüm yer tutur. Yaradıcılığı dövründə Nizami Gəncəvi, Füzuli, Molla Pənah Vaqif, Mirzə Ləhbər Sabir və başqaları haqqında məqalələr yazan Məhəmməd Səid Ordubadinin də adı var təqvimdə. 1 may 1950-ci ildə dünyadan köçən yazıcı Azərbaycan ədəbiyyatında tarixi roman janrının banisi kimi şöhrət tapıb. O, 20-ci illərin əvvəlində yazmağa başladığı 4 cildlik Dumanlı Təbriz roman epopeyası ilə Azərbaycan ədəbiyyatında bu janrın əsasını qoyub. Nizami Gəncəvi dövründən bəhs edən Qılınc və Qələm romanı ilə ədib dahi şairin obrazını, o dövrün ictimai-siyasi mənzərəsini yaradıb. Qılınc və Qələmin gözəlindən də danışım sizə. Daha doğrusu, bu obrazın mahir ifaçısı Firəngiz Mütəllimovadan. Əslində canlandırdığı obrazları saysam gərək bütün təqvimi sənətçiyə həsr edək. Çünki bir çox ekran və səhnə əsərinə nəfəs verib. 1959-cu ilin bugünü dünyaya gələn aktrisa Evləri Köndələn Yar, Yad Qızı, Bağışla kimi 20-dən çox teletamaşada müxtəlif səpkili rolları ifa edib. Mahir ifadan danışmışkən, həm musiqinin, həm də rolların mahir ifaçısı xalq artisti Gülyaz Məmmədovanın da ad günüdür bugün. 1970-ci ilin bugünü Şəkinin Böyük Dəhnə kəndində dünyaya gələn xanəndə təkcə Leyli obrazını bugünə kimi 105 dəfə oynayıb. Daha bir xalq artistimizin də adını çəkəcəm və salam. 1940-cı ilin bugünü doğulan Niyamətdin Musayev Azərbaycanda milli estrada janrının yaradıcısı olub. Uzun illərdir müzakirə olunan, amma heç dəyişməyən saç düzümü var bir də.